Hoş gördük değerli izleyicilerim ve kanalımın qonaqları. Kanalıma hoş gelmişsiniz, azizlerim. Dünən məndən istəyirdilər toyuqlarımı çəkim və mən dedim bəs mən toyuğun nəyini çəkim. Mən indi əzizlərim nəyini çəkim toyuğun? Toyuqlarım budur. Belə. Buyurun. Toyuqlarım görürsüz? Toyuqlarımdır, bunlar da hinduşkalarımdır. Axırdan tökmüşəm, bir yerə yığmışam, amma hamısını yığa bilmirəm de, oralarda gəzirlər. Bəs mən indi sizə nə haqda istəyirəm çəkim? Deyirlər ki, toyuqlar yumurtlamır, yaxşı yumurtlamır, düzdür, indi yaydır. Hamısı deməli yumurtlayır. Yaxşı deməli isti havalardır, amma isti havada da yumurtlamaya bilir. Əgər dənini, suyunu normal verməsən, heç vaxtı normal deməli yem yumurta da ala bilməzsən. Belə. Yiyir, bax, qaçırlar, yiyirlər, gedirlər, görürsünüz. Çünki orada töyləyə gedirlər, töylə sərindir, töylə böyükdür və orada yaxşı bir 10 santı saman var. Hansı ki, onu eşəliyirlər, xoşları gəlir, eşələsinlər. Bu istidə gəzincə elə gedib orada eşələnirlər. İndi mən sizə nə haqda istəyirəm çəkim? Əzizlərim, mən istəyirəm, mən sizə gedim, toyuqlarımın hinini görsədim. Və mən dünən də deməli yumurta yığmamışam. Bugün də indi gedək mən istəyirəm sizi ilə bir yerdə yumurta yığım və sizə göstərdim ki, həqiqətən yumurtlayırlar, yumurtlamırlar. Deməli, pastilka görürsünüz nə tərdi? Fikir verirsiniz, nə boyda samandır. Hər yerdə məndə bax belənçik samandır. Onların ayaqlarına nə qış, nə yay heç vaxtı soyuq olmur. Pastilka o deməkdir. Hər hində də bax fikir verirsiniz. Onlar istəyən vaxtı eşələnirlər, istəyən vaxtı. Misal üçün yatırlar, otururlar, hoppanırlar. Və düzdür, mənim indi hinim çox siz deyən elə belə naxlı naxışlı deyil. Amma ki, belədir də özlərinə görə. Baba, çıxırlar bunun üstünə, yatırlar. Görək buradan nə var. Bax, görürsünüz. 1, 2, 3, 4. Bax. Bu 2. Bu 3. Bu 4. Bax. Deməli. İndi gedək öbür tərəfə baxaq. Deməli. Harada baxın? Bax, əzizlərim. Baba. Bu bir. Niyə yumurta var, əzizlərim? Yumurtanı mən heç vaxtı tam yığmıram. Yumurta qalmalıdır. Yumurta olmayanda yerlərində elə bilirlər ki, kimsə oğurlayır. Ona görə də başlayırlar onlar isterika qaldırmağa, dalaşmağa və yumurtlamamağa. Ya da qaçırlar başqa yerdə yumurtlayırlar, ya da yumurtalarını saxlayırlar. Buyur, əzizlərim. Baxın. Bax. Mənim yumurtalarımı valla şəhərdən deyiblər, heç kimə mən yumurta satmayım, ancaq şəhərə aparırlar. Buyur, bax, burada da deməli, mən onların hamısını heç vaxtı yığmıram. Yerində yumurta saxlamaq lazımdır. Belə. Bax, əzizlərim, bax. Mən indi bunların hamısını, misal üçün, bir gün, iki gün yığmayanda, bax, bunu örtürəm ki, daldan oradan deşik var, bax, fikir verirsiniz, bax, dal tərəfdən oradan, bax, yer var buradan. Ki, hansı oradan girirlər, üstünü örtürəm ki, bax, fikir verirsiniz, bax, 2, 4, 6, 8, 11 dənə yumurtadır. Cəmi, deməli, yumurtlayan 20 dənə toyuğum var. Obrular hələ, deməli, 1-2 aydan sonra tam yumurtlayacaqlar. Ona görə
ki hele bu ağ, hemen bu Legorn yumurta toyuqlarının yumurtasıdır. İçinde seribristi de var. Demeli şeyde. İyi kalanları Reborn'dur. Şey Legorn. Buyurun azizlerim bak. Bu kadar yumurta yığdım. Ve yine de yumurta bak her yer kalıp. Birini de götürün biri best. Böyle. İyi örtürüm buranı böyle. Böyle. Deşiği o taraftan açmışam. Girip gizlenim. Bak böyle şeyde onlar rahat yumurtlayabilirler. Böyle bak. Hamısında da saxlayıram. Yumurta mütləq qalmalıdır. Çünki onlar elə bilirlər ki, kimsə oğurlayır yumurtalarını. Ona görə, deməli, bax. Yoxdur burada. Hə, bax belə əzizlərim. İndi mən bilmirəm burada nə qədər yumurta olar. Saymamışam. Və deməli, bunu demək istəyirəm sizə ki, əgər siz deməli toyuqlarınızın yumurtlamağını istəyirsinizsə həm yaxşı yem verməlisiniz onlara, yerləri də isti olmalıdır. Həm deməli o hinlərində də yerbə yer yumurta olmalıdır. Əgər yumurta olmasa onlar elə bilirlər ki onların yumurtasını kimsə daşıyır və yumurta yoxdur. Ona görə buyur. Bax bura çıxıb otururlar onlar. Bunu da deməli yumurta yığıram belənçik, aparıram evə. Belə. İndi baxaq görək neçə dənə yumurta yığmışıq. Oba. Getdi. Gördünüz? Göz nəzər bax budur. Belə. Qabımız açdı. Əyib yoxdur. Özü də yumurtalar bilirsiniz 70 qram, 60 qram. Deməli, həmən bay yumurtamın da biri de, sındı. Bu həmən Seribristinin yumurtalarıdır. Bax bu qırmızı yumurtalar, sarı qırmızı yumurta. Seribristi toyuğumun yumurtalarıdır. Seribristi toyuqlar yaxşı yumurtlayır. Balaca olur onların yumurtası, amma hər gün yumurtlayırlar. Və deməli, çox adam Seribristini saxlamağa ehtiyat eləyir. Ancaq mən saxlayıram. Onlar düzdür, çox naqlı toyuqdur. İndi baxaq görək, ikisi üçü sındı yumurtaların. Açdı bir-birinin üstünə. Əyri yoxdur, onu da aparıb indi pişirərik. Belə. Bir, iki, hə, ikisi sınıb. Bunlar, görürsünüz, çatladı. Heç nə olmaz. Yoxdur, o da olmalıydı. Belə, əzizlərim. Bax, görürsünüz. Bax, bax, bax. Deməli, 6, 6. 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28. Hələ yerlərində də var. Mən də onları heç saymıram. 2 günə, deməli gündə paşti demək olar ki, 13, 14 dənə yumurtlayırlar. 20 dənə toyuğum. 20 dənə büsbütün, deməli yumurtlayan toyuğum var. Xoruzları yoxdur. Təkcə, bir də ki, o xırda cücələrim də ki, onlar uca böyüyüblər. Deməli, bir aya, iki aya mütləqdir ki, onlar yumurtlasınlar. Çünki onlara yaxşı baxılır və mənə elə gəlir ki, yumurtlayacaqlar inşallah. Xoruzlarım da çoxdur, yaxşı xoruzlarım da var və indi özüm öz xoruzlarımızdan saxlayacam. Belə, əzizlərim, belə. Belə. Bax, gecə gündüz bax, işıqları da var. Ondan sonra su da qoyuram onlara. Dəndi ki, axşamayacan. Axşamacan, bax, belə eşələnirlər o zamanda, görürsünüz. Axşamacan eşələnirlər. Gedirlər ora yenə toyuqların şeyə. Bax, əzizlərim. Bax, bu bir töyləmdir. Bax, görürsünüz, bax, bu bir töyləmdir. Bax, bu da görürsünüz, toyuqların çoxu bax buradadır. Bax, əzizlərim. Bax, fikir verirsiniz də, mənim inəyim, demək, bu, bilirsiniz neçə kvadrat? Bu da 10 dənə
inək saxlamaq olar. O başa ot yığmışam, saman yığmışam. Bax, bu başa da saman yığmışam. Hələ onun yarısını isə mən o saman yığa bilərəm. Üstü şiferdi, qırağları daşdı. Yeri də ki, bax, görürsünüz, torpaqdı və samandı. Çox belə əlverişlidir, yaxşıdır. Mən istəsəm bunun içində 10 dənə inək saxlamağa yer düzəldə bilərəm. 5-i o tərəfdə, 5-i də bu tərəfdə və ortadan da yol qoya bilərəm. Ama indi görək də Allah qoysa, buraları sökürlər. Bizim evlərdə deyirlər planlara düşüb, ona görə əlimiz getmir, heç nə eləyə bilmirik. Ona görə qalmışıq, çox adam narahatdır. Ay, ki, neyinəyəcəksiniz əgər evlər verilsə, sökülsə nə? Əzizlərim, mənim yerimə heç kim narahat olmasın. Mənim bağım var, 6 sot bağım var mənim. Suyu da var, hər şeyi də var. Aparıb heyvanlarımı bağlayacam ora. Belə, mənim narahat olan yerim yoxdur. Təki evlər verilsin, təki evlər xeyriğa. Hansı yaxşıdır, o da olsun, əzizlərim. Belə. Bununla da istəyirəm qutarım. Və sizə can sağlığı arzulayıram. Baxan gözləriniz var olsun. Mən sizi çox sevirəm. Sağ olun, sağlıqla qalın. Abunə olun. Zeynəbin xatirələri də yadınızdan çıxmasın. Abunə olun, əzizlərim. Öpürəm sizi.